Regionların sosial iqtisadi inkişafı üzrə dövlət proqramlarının icrası yerlərdə enerji təchizatını da köklü sürətdə yaxşılaşdırır. Dağlar qoynunda yerləşən Daşkəsənin tarix boyu mavi yanacaq görməyən kəndlərinə qaz xətləri çəkilir. Dağ rayonlarımızdan olan Daşkəsənin qazlaşdırılması işlərinin növbəti mərhələsində bir-biri ilə qonşuluqda yerləşən 3 yaşayış məntəqəsinə qaz çəkilir. Rayonun Quşçu, Quşçu Körpü və Daşkəsən qəsəbə adlı yaşayış məntəqələrinin qazlaşdırılması intensiv sürətdə davam etdirilir. Bu 3 məntəqəyə qaz çəkilməsi layihəsi üzrə bir-birləri sistemlə ümumi uzunluğu 17 kilometr olan müxtəlif diametrli qaz boruları çəkilib quraşdırılır. 3 məntəqədə ümumən 268 abonent mavi yanacaqla təmin olunacaq. Bu istiqamətdə qaz xətlərinin çəkilməsinə iyun ayından başlanılıb. Artıq işlərin 80% başa çatıb. Xətlərin quraşdırılmasından sonra bütün abonentlər müasir tipli sağacaqlarla da təmin olunacaq. Yerli sakinlər də bu kəndlərin tarixində ilk dəfə olaraq tezliklə mavi yanacaqdan istifadə edəcəklərindən çox məmnundurlar. Bugündən sonra yaşıllığın məhv olmasından bağlı artıq bu işlər aradan qaldırılacaq, meşələrimiz inkişaf eləyəcək və əlavə də onu qeyd eləmək istəyirəm ki, nəinki yəni qaz xəttinin çəkilişi, eləcə də respublikamızda günü gündən yeniliklər yaranır, həyata keçirilir, insanların yaxşı yaşaması, dincəlməsi, əylənməsi üçün lazım işlər görülür. Burada yəni yanacaq barəsində çətini çəkirdik, meşələrə gedirdilər, meşələrdən odunlar qırılırdı, ağaçlar qırılırdı. Çox təşəkkürlər, indi artıq qaz çəkilir. Qaz çəkilir, hər şey gözəlləşir, yolumuz, izimiz. İlham Əhmədov, Nazir Quliyev, Səs TV, Daşkəsən.